Dostlar, son vaxtlarda oxuduğum psixologiya haqqında kitab indiyə kimi eşitmədiyim və bilmədiyim bəzi məqamları mənim qarşıma çıxartdı. Zaten siz indiyə qədər bilirsiniz ki, mən ingilis dilinin öyrənilməsində psixologiyanın, daha çox desən, beynimizin nə qədər güclü alət olduğunu bilməyimiz idi. Amma bu kitab neuroscience dediyim elm sahəsinə aid idi və burada əslində beynin daha da dərinliyinə enərək neyron səviyyəsində, beynin quruluşu səviyyəsində dili necə öyrənirik? Bax, bu tipli məlumatlara mən rast gəldim. İstəyirəm mən bugün sizlə bölüşüm və maraqlı məqam ondan ibarət ki, dostlar, əslində bizim indiyə qədər etdiyimiz səhvlərin əslində açıqlamasını da mən bildim. Ki biz əslində beynimizi düzgün şəkildə anlasaq, dil öyrənmə prosesində bir o qədər sürətli etmiş olarıq. Nədən ibarətdir? Kitabda mən bildim ki, əslində insan beyni, indi çox dərinlərə enmirəm, hamımızın başa düşəcəyi şəkildə demək istəyirəm ki, insan beyni üç hissədən ibarətdir. Ön beyin, orta beyin və arxa beyin. Arxa beyin ümumiyyətlə instinktiv beyin deyirik biz buna. Bu əsasən bizim bu həyatda sağ qalmağımız üçündür. Yəni o bizi təhlükələrdən qoruyur, ona qorxu beyni də deyirik biz. Orta beynimiz bizim emosiyalarımıza cavabdeh olan beyindir və nəhayət ön hissəmiz, biz buna neokorteks də deyirlər neurosciencedə, analytical beyin deyirik. Yəni hər şeyi analiz edib qərar verməmizdə bizə yardımcı olan hissədir. Kitabda belə bir bölüm var ki, beynimiz həmçinin də iki hemisfer dediyimiz qütbdən ibarətdir, yarım küllərdən ibarətdir. Sağ və sol beyin, yəqin ki, bunu eşitmiş olarsınız öncələrdə. Sol beynimiz bizim məntiqə cavabdeh olan beynimizdir. Yəni, bu beyinlə biz elmləri sürətli şəkildə öyrənə bilirik. Düsturları əzbəlirik, formulaları öyrənirik, riyaziyyat, fizika, kimya və s. Sağ beynimiz isə daha çox kreativ beyindir. Və dil də biz bilirik ki, sosial elmlərin bir parçası olduğuna görə daha çox kreativ yolla öyrənilir. Analitik yolla yox. Yəni, bir uşaq, dəfələrlə dediyim sizə məqam var ki, 0 yaşından 6 yaşına qədər onun analitik beyni çox da işləmir. Yəni, o düstur bilmir, hərfləri tanımır, oxumur, yazmağı bacarmır, misal həll etmir, qrammatika bilmir. Amma nədənsə 6 yaşına gəldikdə uşaq sərbəst şəkildə, mükəmməl şəkildə dili danışır. Nəyin hesabına? Sağ beyin yarımkəsinin hesabına. Ona görə dostlar, eyni düstur biz yaşa dolduqca işləyir. Biz bu günləri dili öyrənməməkdə və yaxud da öyrənən insanların tərəddüd edərək danışmasında, beynində tərcümə edərək danışmasında mühüm olan məqam bilirsiniz nədir? Onlar dili sol beyin yarım kürəsi ilə öyrənməyə çalışırlar. Düsturlar öyrənməyə çalışırlar. Ona görə də biz burada heç vaxt istədiyimiz nəticəni ala bilməyəcəyik. Sağ beyni həvalə etməliyik prosesi. Sağ beyin isə nəyə soruşur? Düsturu sevmir, təbii prosesləri sevir. Dinləməni bir dəfə öyrəndim, tərcümə etdim, yox, dəfələrlə bir digər videomda dediyim kimi, ta ki o sənin deep into subconscious mind deyilər, yəni şuur altının dərinliyinə enənə qədər dinləməni sevir. Və yalnız bu prosesdən sonra biz həqiqətən o dildə özümüzü nəinki danışmağı rahat hiss eləyəcəyik. Ona görə dostlar, baxın, yəni təbiətin bizə bu bəxş etdiyi sistemi biz pozmamalıyıq. Biz başa düşməliyik ki, elmlər sol beyin yarımkürəsi ilə öyrənilir, dil və digər kreativ işlər isə sağ beyin yarımkürəsi ilə öyrənilir. Hər birinizə olar.